Azərbaycanla Avropa İttifaqı arasında hər tərəfli saziş bu il ərzində imzalana bilər. Bunu Avropa İttifaqının komissarı Yohannes Hahn Bakıda keçirilən Avropa İttifaqı Azərbaycan Biznes Forumunda deyib. Onun sözlərinə görə Avropa İttifaqı Azərbaycanın qeyri-neft sektorunun inkişafına dəstəyi davam etdirəcək. Avropa İttifaqı ilə Azərbaycan arasında yeni saziş ərsəyə gələn kimi bu iqtisadi imkanların artmasına da yardım edəcək. Bunu Avropa qonşuluq siyasəti və genişlənmə danışıqları üzrə Avropa İttifaqının komissarı Yohannes Hahn Bakıda keçirilən Avropa İttifaqı Azərbaycan Biznes Forumunda deyib. Tərəflər arasında əlaqələrin inkişafında bu cür biznes forumların rolundan danışan Yohannes Hahn bildirib ki, Azərbaycan Avropa İttifaqı üçün mühüm tərəfdaşdır. Hesab edirik ki, hər şeydən önəmlisi iqtisadiyyatın gələcəkdə də şaxələndirilməsidir. Hesab edirəm ki, Azərbaycan qeyri-neft sektorunu inkişaf etdirərək doğru yol seçib. Məsələn, ötən informasiya texnologiyaları sahəsi 9% inkişaf edib. Biz bu sahələri mümkün olduğu qədər dəstəkləməyə hazırıq. Avropa İttifaqı Azərbaycan iqtisadiyyatının şaxələndirilməsinə dəstək verməyə davam edəcək. Biz bu sahələri dəstəkləyəcəyik. Ona görə mən ümid edirəm və əminəm ki, Azərbaycanla Avropa İttifaqı arasında hər tərəfli saziş tezliklə imzalanacaq. Yohannes Hahn bildirib ki, hər iki tərəf bu razılaşmanın əldə olunması üçün kifayət qədər iddialı çalışır. Sazişin bu il ərzində imzalanması gözlənilir. Azərbaycanın İqtisadiyyat Naziri Şahin Mustafayev qeyd edib ki, rəsmi Bakı Avropa İttifaqı ilə əməkdaşlığa önəm verir. Təsadüfi deyil ki, bugün 5-ci dəfə keçirilən Avropa İttifaqı Azərbaycan Biznes Forumunda 1000-ə yaxın iş adamı iştirak edir. Nazir bildirib ki, indi ölkədə 1600-dən çox Avropa İttifaqı şirkəti fəaliyyət göstərir. Azərbaycan Cənubi Qafqaz regionunda Avropa İttifaqının əsas ticarət tərəfdaşıdır. Belə ki, Avropa İttifaqı ölkələrinin Cənubi Qafqaz ölkələri ilə ticarət dövriyyəsinin 78%-i məhz Azərbaycan payına düşür. Eyni zamanda qeyd etməliyəm ki, Azərbaycan ticarət dövriyyəsinin 42%-i məhz Avropa İttifaqı ölkələrinin payına düşür. Avropa İttifaqı ölkələri tərəfindən Azərbaycan iqtisadiyyatına 33 milyard dollardan çox sərmayə yatırılmışdır. Həmçinin qeyd olunmalıdır ki, Azərbaycan tərəfindən də Avropa İttifaqı ölkələrinin iqtisadiyyatlarına 15 milyard dollardan çox sərmayə qoyulmuşdur. Şahin Mustafayev qeyd edib ki, ötən il Azərbaycanla Avropa İttifaqı arasında ticarət dövriyyəsi 30% artıb. Bununla yanaşı, qeyri-neft sektorunda Avropa İttifaqı bazarının böyük potensialı var. İş adamları bu potensialdan istifadə etməlidir. Biznes forumda qeyd olunub ki, Azərbaycanda son illər biznes mühitinin yaxşılaşması Avropa şirkətləri üçün yaxşı imkanlar açır. Forumda eyni zamanda ölkədə həyata keçirilən islahatlar barədə məlumat verilib. Qeyd edək ki, biznes forumda Azərbaycanın Vergilər Naziri Mikayel Cabbarov, Dövlət Gömrük Komitəsinin digər dövlət qurumlarının rəsmiləri çıxış edib, ölkədə biznes mühitinin yaxşılaşdırılması ilə bağlı həyata keçirilən tədbirlər barədə məlumat veriblər. Kənd təsərrüfatı və turizm sahələri ilə bağlı panel müzakirələri də təşkil olunub.